Salam kanalımızın değerli izleyicileri. Yeni Yasamalda, Dadaş Miyazada küçəsində İnşaatçılar metrosunun 7-8 dəqiqəli piyada məsafədə 16 mərtəbəli qazlı kupçalı elit binanın, super binanın 2-ci mərtəbəsində 110 kvadrat metr sahəyə malik 3 otaqlı super təmirli, təmirdən sonra yaşayış olmayan gözəl bir mənzilimiz satışa çıxmışdır. Mənzil 3 otaqdan ibarətdir. Bura mənzilimizin hol hissəsidir. Döşəmə granitdir və istipoldur. Mənzilin otaqları hamısı razdeldir. Gözəl bir proyekti var gördüyünüz kimi. Bura mənzilimin giriş hissəsidir. Dəyərli izləyicilər, video keçməzdən öncə xahiş olunur kanalın sağ küncündə yerləşən kanala abunə ol düyməsini basaraq həm bizə dəstək ola bilərsiniz, həm də satışda olan digər mənzillərdən daim xəbərdar ola bilərsiniz. Burada girişdə solda mənzilimizin geniş bir yataq otağı yerləşir. Mənzil ipotekaya da yararlıdır. İpotekası təsdiqlənmiş müştərilər müraciət edə bilərlər. Döşəmə mənzildə birinci növ parketdir, dəyərli izləyicilərimiz. Pərdələr asılıb, rüsturlar da quraşdırılıb. Mənzilin ideal proyekti var. Sahəsi 110 kvadrat metrdir. 3 otaqdan ibarətdir. Burada mənzilimizin balaca dediskisi yerləşir, uşaq otağı yerləşir. Keyfiyyətli aboylardan istifadə olunub. Burada da mənzilimizin balkonu var, balkona çıxış var. Digər otaqdan sizin balkonu ilə mənzilini tanış edəcəm. Gördüyünüz sizə döşəmə granitdir, istipoldur. Burada isə mənzilimizin geniş bir zalı yerləşir. Dəyərli izləyicilər, videolarımızı bəyənməyi unutmayın. Aşağıda rəy bölməsində də fikirlərinizi bildirə bilərsiniz. Zalda mənzilin balkonuna çıxışı var. Mənzil həmçinin skvaznoy mənzildir. Balkonlar təmirlidir və reşotka ilə bağlanılıb gördüyünüz kimi. Plastik pəncərələri var, keyfiyyətli plastik pəncərələrdir. Radiatorlar da quraşdırılıb gördüyünüz kimi, bateriyalarımız quraşdırılıb. İndi isə sizin mənzilin digər otağı ilə tanış edəcəm, mətbəxi ilə tanış edəcəm. Soldan mənzilimizin sanuzeli yerləşir, hamam tuvalet bir yerdədir, ancaq çox genişdir. Döşəmə istipoldur. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Dəyərli izləyicilər, videoya kanala abunə olmağı unutmayın. Videolarımızı da bəyənməyi unutmayın. Burada mənzilimizin geniş bir mətbəxi yerləşir. Gördüyünüz kimi geniş, super təmirli bir mətbəxi var. Mətbəx meybeli ev sahibi quraşdırmayıb, alıcının istəyinə uyğun özü quraşdıra bilər. Mənzilin başlanğıc qiyməti 155 min manatdır. Gördüyünüz kimi burada da balkona çıxış var. Həyətə baxan hissədir. Binanın gözəl həyəti var. 24 saat mühafizə xidməti, yeraltı dayanacağı mövcuddur. İnşaatçılar metrosunda 7-8 dəqiqəli piyada məsafədə yerləşir. Bir daha öyüm olaraq hatırladıram, mənzil Yeni Yasman Dadaş Miyazada küçəsində Beyaz Marketin üstündə yerləşir. Sahəsi 110 kvadrat metrdir, 3 otaqdan ibarətdir, yer çəkən mənzildir. Mənzildə istilik sistemi kombidir, döşəmə parkettir, birinci növ parkettir. Otaqlar hamısı razeli, kupçalı mənzildir. Mənzilin sənədi kupçadır. Belə dəyərli izləyicilərimiz,
Bizi izlediğiniz için teşekkür ederim. Etraflı suallarla bağlı aşağıda gösterilen nömrəyle əlaqə saxlayabilirsiniz. Siz de mənzilinizi satmak istəyirsinizsə bizə müraciət edə bilərsiniz. Bizi izlediğiniz için teşekkür ederim. Dikkatinizə görə minnettarım. Kanala abone olmayı unutmayın. Fikirlərinizi də rəy bölməsində qeyd etsəz minnettar olarım. Dikkatinizə görə minnettarım.